Svetoforun və nizamlayıcının qadağan edici işarəsi verilərkən hərəkətin davam etdirilməsinə görə cərimələr artırılır. Bununla bağlı inzibati xətalar məcəlləsinə dəyişiklik təklif olunur. Dəyişikliyə əsasən, svetoforun və nizamlayıcının qadağan edici işarəsi verilərkən hərəkətin davam etdirilməsinə 3.1 giriş qadağandır, yol nişanının tələblərinin və ya sərnişin daşıma, əks istiqamətli hərəkət zolağına çıxmaqla ötmə və ya manevr etmə, yol ayrıcını keçmə qaydalarının pozulmasına, ümumi istifadədə olan nəqliyyat vasitələrinin yaxud adamlar daşınan yük avtomobillərinin sərnişinlərlə yanacaq doldurma məntəqəsinə daxil olmasına, 1.1, 1.3 və 1.11 üfüqi nişanlanma xətlərinin tələblərinə riayət etməyərək sola və ya geriyə dönmə, yaxud maniyəni kənardan keçməyə görə 100 manat məbləğində cərimə ediləcək. Hazırda bu məbləğ 80 manatdır. Nəqliyyat vasitəsini idarə etmə hüququ olmadan nəqliyyat vasitəsinin idarə edilməsinə görə cərimələr artırılıb. Cərimənin məbləği 100 manatdan 200 manata dək artırılıb. Daha bir dəyişikliklə, məcəllənin 332.2-ci maddəsində nəzərdə tutulmuş xətanın inzibati tənbih almış şəxs tərəfindən inzibati tənbih vermə haqqında qərar qüvvəyə mindiyi gündən 1 il ərzində təkrar törədilməsinə və ya nəqliyyat vasitəsini idarə etmək hüququ məhdudlaşdırılmış şəxs tərəfindən nəqliyyat vasitəsinin idarə edilməsinə görə təyin olunmuş cərimənin məbləği isə 300 manatdan 400 manata qədər qaldırılıb.